Salam dostlar, herkesi salamlayıram. Ben istedim bu kısaca video ile efirlerden, televizyon ekranlarından sizin çok yaxşı tanıdığınız ve sənətini sevdiğiniz əməkdar artist, zərb aletleri üzere mütəxəssis olmuş, sevilen bir sənətkar, sənət adamı Eyvaz Rızayev hakkında öz bildiklerimi, öz eşitliklerimi ve gördüklerimi sizlerle paylaşım. Eyvaz Rızayev Azərbaycan musiqi tarixinde, demək olar ki, Azərbaycan musiqisine xidmətiylə tarix yazmış, böyük ustad xanəndələr, sənətkarlarla ve musiqiçilerle uzun ömür yolu keçmiş, demək olar ki, illərin sənətkarı adına almış bir sənətkar dostumuzdur Eyvaz Rızayev. Eyvaz Rızayev, məsələn, indi adını çəkəcəyim. Professor İslam Rızayev ile beraber ve onun rehberliği ettiği ansambulda uzun iller çalışmış. Professor Arif Babayev ile beraber, sonra Yaqub Məmmədovla, güzel sənətkarımız Şövkət Hanım Ələkbarova ile beraber çalışmış. Sonra Sabir Novruzov, Sabir Mirzəyev, bu kimi büyük sənətkarlar, ustad xanəndələrlə sənət yolu keçmiş. Elə son zamanlar çok sesini sevdiğimiz, beğendiğimiz, Allah rahmet eylesin, Məhəbbət Kazımovla beraber. Yani bu sənətkarlar əksəriyyəti dünyasını değişip, Eyvaz da onlarla uzun iller bir yerde, bir ansambulda Azerbaycan musiqisine xidmət etmiştir. Mən bir şey de deyə bilərəm ki, Eyvaz, sən həm də şanslı sənətkarsan ki, bu kimi böyük nəhəng sənətkarlarla bir yerde çalışmışsan ve Azerbaycan musiqisine xidmət göstermişsin. Bir de Eyvaz'ın hakkında ben onu diyebilirim ki, o bir musiqiçi olarak, hem de bir Azerbaycanlı vatandaş olarak torpağına, halkına, milletine çok bağlı bir insandı. Düzdür, o musiqini çok sevir, ama vatanı da çok sevir. Ben bunu şahit olmuşam. Defalarla biz onunla Respublikadan kənarda, hem de Respublikamızda bölgelerde, tədbirlərdə olmuşuq. Əsasən də cəbhə bölgelerinde əsgərlərimizin karşısında konsert programı ilə çıxış etmişik. Və orada da şahid olmuşam ki, oradan da onun sevənləri çoxdur. Həqiqətən onun sənətinə maraq insanlar arasında çoxdur. Bu da demək olar ki, bir sənətkar kimi Eyvazın nə dərəcədə çalışmağının nəticəsi olaraq şanslı sənətkar sayıldığının demək olar ki,